Müğənni Əbdülxalidə ağır itki üz verib, ifaçının atası dünyasını dəyişib. Bu haqda ifaçı özü məlumat verib. O bildirib ki, atası bugün vəfat edib. Dəfn mərasimi sabah Tovuzda olacaq. Bakıda daha bir nəfər dəm qazından dünyasını dəyişib. Xəzər rayonu Türkan qəsəbəsi İsmailov küçəsində yaşayan Zülfiyə Balayar qızı Zülfüqarova qazdan boğulub. Belə ki, o yaşadığı evin hamam otağında olarkən dəm qazından zəhərlənib və hadisə yerində dünyasını dəyişib. Faktla bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır.